bu dünyaya gelen günden saadet bakıp geçirgenden çekir dünyanın çilesin yüreğinde hezin hezin gizlice bir kadın ağlayı dertlerini gizli sakla. Ben bu evden kurtulabilmeyeceğim. Ben de öldürecekler. Fatma'ya dur şu an körpet. Peki o şu an olmanı gözlüyorlar. Bu nasıl rümeydi Fatma kim öldürecekler? Allah'ım ne olur kim ölmeye ne olur? Kim geldi? Daha yok üstü niye diyamsan oturdu? Ağzı durmadan çay koy. Lazım değil. Çay satıştım ben. Güşen'i görüp gideceğim. Eri alıp telefonun elinden. Narahat kaldım. Sen nereden görürsün? Ana! Can ana gel. Gel ana kurban sana. Uşak, uşak var he. Uşak var he. Ana kurban olsun sana Güşen. Ne olur ben balam niye ağlıyorsan? Ha? Ha? Hamile de de kövrey olur böyle vaxtlar adam. Zöhre ne kövrey? Ben görmürüm uşağım ne gündədir. Yine ne olur Zöhre ha? Ne baş verib burada? Ne yaxşı geldin. Aslı buradasan mı? Mən də sənin bayaqdan otağında gəzirəm, tapamadım. Deyirəm babamın canı, nə qədər yiyirsən, əmələ gəlmirsən. Qulaq türünə coşursan. Sən neynirdin mənim otağımda? Dedim, Aslıyəm gəzirdim. Mən sən deməmişəm, mənim otağıma girmə. Nə deyəm, yəni söz deyəşiydim. Nə söz? Mənə bax. Bax, keçən dəfədə 500 dəyəni yığıbsın. Yığıbsınız da lan, ben niyə getmədi? Dur lan, boş-boş danışma. Çıx, çıx get buradan. Ağzı yaxşı lan, istəyəmə, ma bax. Ma demədin axı, niyə cid getdisin, niyə qaldız? Bax, sənin acığına, başa düşdün, getməyəcək bu evdən. Ah, sıfat gördüm səndə, adam arasından belə mi danışar? Mən sənə demişəm, hə? Eysan, get. Al, an eylədən de yaxşı. Çıx. Babamın canı ilə eləyirsiniz, adamın beyni yanıyordu ana. Ay gözlər, bu evdə nə olub deyəndə ki, bu ev mənim evimdir. Bu evdə nə baş verirsə mənə aiddir. Özümüzə aiddir. Ay gözlər. İndi kızın hamilədir, kövrəli evindir, biz neyiniyik? Kövrənmə məsələsi deyil, ay Zöhrə.
İçeri girem, ağlaya-ağlaya üstümə qaçır. Sən narahat olmazsan. Gülşən, mənə bax görüm. Niyə ağlayırsan, qızım? Ay, Gülsar, niyə ağlayacaq ki? Neynəmişik sənə? Bəlkə Güldən ağır söz demişik bu evdə sən, ay qızım, hə? Da anamı görüb kövrəlmişsən, biz neynəyək? Aksi də uşaq ağlayırsan. İndi anam da elə bilər ki, biz sənə seyirik burada. Hmm. Oh. Ay, Gülsar, ağlamaq onun köhnə adətidir. Sən ona fikir vermə. Gülşən, niyə ağlayırsan mənim balam, hə? Niyə ağlayırsan, qızım? Heç nə. Sən üçün çox darıxmışdım. Deyirəm də, gördün mən deyəndə. Ağaz, adam darıxanda ağlayıb öldürər özün anasını görəndə. Mamanın sözü olmamış. İndi Gülsar deyilə fikirləşər ki, biz sənə nəsə eləyirik burada. Gülşən, mən balam, dəqiq darıxdığın üçün ağlayırsan, yoxsa başqa problemin var? Da problem olacaq. Onu əri, bax, belə ucun içində sağlayır. Valla da, valla, oturur burada, əlini nə ağı vurur, nə qarıya. Mən demirəm, əlini ağdan qarıya vursun, amma başqa problem olmazsan. Vurmur da. Ay, Gülsar, sən də elə hər xırda şeyin iş böyüdürsən. Gəlmişsən, bir sikən çay, dur, çay getir qonağımıza. Belə, ay, Gülsar, pis çıxmasın. Gələndə bir xəbər eləyərlər də. Qızın zəngiliyib çağırıb səni. Yox. Həbəsən, hoş gəlmişsən? Yuxumu qarışdırmışam. Kefdilər ya bunlar. Ana bala yaxşı deyək. Keçə gündüz yuxu görürsünüz. Ailəliyəcəm belə sizsiz. Ay, Zöhrə elə deyil də. Həbəs, necədir? Hə, necədir də? Sən dünən telefonda mənlə elə danışdın. Mən də pis oldum da, narahat oldum. Gəldim uşağımı görüm. Abəm, nəşə narahat olursan ki? Nə deyib ki? Aa, gən danışır. Deyirəm, sən gedə hər şeyi biləsən də, hə? Zöhrə, niyə bu qədər əsəbisənisən? Bəlkə Gülşən nəsə eləyib, nəsə bir günahı var, deyə mənə. Ay, Gülsar, indi ailə məsələsidir də. İndi hər şey girər kimi deyəm sənə. Ay, nə oldu Gülşən? Yenə benim ağrıyır. Niyə ağrıyır belin? Hə? Nə bilim, tez-tez ağrıyır. Əsamiləlikdən. Bəlkə ağrı nəsə götürmüsən, ya hirslənmüsən? Axı, həkim sənə tapışırmışdı. Yo, ağrı heç nə qaldırmamışam. O, həkim bir dənə maz yazıb. Onu sürtəndə çox yaxşı oluram. Bəlkə sən sürtərsən onu mənə. Hə, niyə sürtəm? Yox, onun indi gəlib, hara aparsan yuxarı onu. Arzu deyərəm, gələr sürtər. Yox, mən arzudan utanıram. Anam eləsin. Yaxşı, mən eləyəm. Otaqdadır, gedək, yolu gedək. Gidək qızı. Fürsət axtarır. Ciyər yanmış. Nə yaxşı gəldin. Yoxumu qarışdırmışdım, Gülşən. Çox narahat idim səndən. Bu Zöhrə də zalımın qızı imkan vermir. Aşağıda bir ağzımı açım, söz deyim. Sən yuxundan danışır, nə görmüsən? Gülşən, səni gördüm. Məni? Hə. Çox pis gördüm. Ağlayırdın. Deyirdin, ana mənə kömək elə. Yuxu da az qalırdı, ürəyim ağzından çıxsın. Ana, əslində, dünən mən çox pis qorxdum. Bəlkə də ona görə yuxuva girib. Niyə qorxmusan ki? Görmürsən. Bax, sən mənə inanmırdın. Onlar da mənə dəli kimi göstərirdilər. Amma indi özün də yuxuda gördün. Ana, mən də yuxu görmüşəm. Yuxumda Şamil buradaydı. Sən biz biz oldu. O qız da Fatimə Şamilin yanındaydı, ölü kimi yatırdı. Həyətdə burada. Nə istəyirsən and içərəm ki, bu qız qaçmayıb. Onu öldürüblər. Nənə, telefonu ver də. Olmaz mən balam, olmaz. Bugün telefon olmaz. Görmədin ata nə dedi? Nənə, bəs mən nə edeyim burada? Ged otağında başqa şeylə oyna. Telefon olmaz.
Mənə ver də telefon, nə olar ver də. Ata hardan biləcək, ver oynayayım biraz, ata gələndə verirəm sənə, nə olar ver, ver. Verə bilmərəm qurban olar, sonra ata gələr görər, elə bilər ki biz onu saymırıq. Yox, get başqa şeylə onu, başına dönün, get. Ver də, ay nənə, ver, hanı, ver, olmaz, ver. Olmaz, Necat, Necat, yaxşı ol. Ver də, ver. Yaxşı ol, sən idin. Nənə, ver. Necat. Nə olub sənə? Niyə ağlayırsan? Nənə telefonu vermir mənə. Buna görə ağlayırsan sən. Eşitmədin atan nə dedi? Necat, atan sənə görə deyir. Bax, telefonu çox baxarsan gözlərin ağrıyar. İstəyirsən atan sənə həkimə aparsan. Hə? O sənə qalmayıb. İşin olmasın mənim uşağımdan. Gedə öz uşağın problemləri ilə məşğul ol. Sənə dedim mənim uşağımdan uzaq dur. Bildin? Toxunma mənim uşağıma. Al nənə qurban, get ürəyin istədiyi qədər oyna, get. Get başa dönüm, get. Sən nə danışırsan? Bilmirəm, nə deyim? Ana, bax, hər şey üst-üstə gələndən sonra mən başa düşdürüm ki, bu qız qaçmayıb, onu öldürdülər. Geçən sən bu danışdıqları onlar eşitsə, əsəbləşəcəklər, ha? Yenə yuxu uzat, başlayacaqlar deyinməyə. Özün fikirləş də, bu qız dəlidir ki, öz körpü uşağını qoyub qaçsın. Sən yadındadır, o vaxt mən sənə zəng elədim, dedim ki, bu qızın sənədləri devdədir. Ha. Ana, ağlıma bir şey gəldi. Bəlkə mən bu qızın adını, soyadını deyim, sonra isə sənədini tapaq, sənə verim, sən araşdırarsan. Bax, sonra başa düşəcəksən ki, mən yalan danışmırdım. Gülşən, sən nə danışırsan? Mən şey eləyə bilmərəm, yox, yox. Ana, nə olur, qurban olum köməklə. Valla, gecələr yata bilmirəm, mən yuxuma girir. Axırda da oradan dəli olacaq. Allah eləməsin, elə söz demə. Yaxşı, necə eləyək? O vaxt mən sənədləri tapanda Arzu aldı əlimdən zibil attı. Bunu deyib, başqa nəsə sənəd olmalıdır yəqin də bu evdə. Amma olsa, bu otaqda olmayacaq. Zöhrə xalan otağında var ya. Gidək Zöhrə otağına girək. Nə danışırsan Güşən? Nə olacaq ki? Yox, görüb eləyərlə, biyabır eləmə məni. Başqa çarəmiz yoxdur. Ay Güşən, qorxun, mən qorxuram. Nə danışırsan sən? Olur, yalvarıram, sən qurban olun. Hay Allah! Sən divirəyim, sən nə... Eləmə Güşən, belə şeylə... Aşağıdadılar da nə biləcəklər? Ay Allah, mən qorxuram Güşən. Allah olsun belə şeylərdən qorxuram.
Tamam. O nerede gizlenirsin? Ha, Zöhrə xalaya söz deyəcəkdim. Otaqda yoxdur. Yoxdur otaqda? Yox. Ana, gidək mənim otağım, orada danışaq. Hı. Çox şükür, çox şükür, səni də tapdıq. Ay Güşən, nasıl tapdın qız, gördü bizi? Görsün də, o arzu kimi deyil, deməz. Gedib aşaqda deyəcək, nə bilirsən deməz. Öz əlindəkini gördü. Heç cəhənnəmi görsün. Əsas sənədə tapmışıq, bəyəm. Araşdır, nə olur. Ana, xayiş edirəm. Güşən. Gülşən anası xeyirdir gəlib? Səni almağa gəlib də. Arzu adamı dolama. Ayma, niyə gəlib, nə olub? Əsəl üçün danışa bildik ki, götürdü apardı anasını yuxarı. Anasını yuxarı aparanda sən buradaydın da, buradan getdilər də, hə? Olsa da, o. İndi Allah bilə dalımızca orada nə doğrayıb tökürək, qeybətimizi qırır. Hmm. Ama biz ara əməli başladan bilirdi. Kızından beş betər dəlidi ki bu. Yuxu görüb ikisi də düşüblər ortalığa. Ana bir yandan, bala bir yandan. İki gəlindi qalmışıq. Düz deyim, mən səninlə danışmıram. Ama bir söz soruşum da, day. Lazımdır. Sən vermişsən bunu telefon zəng eləyib çağırıb anasını. Düzündür. Sən vermişsən ağa. Yox, amma mən ona telefon verənəm. Danışdırmırsan danışdırma, day adamı niyə inəliyirsən? Otur da oturduğun yerdə. Keçən dəfə çağırmışdın da, sən çağırmışdın da. Arzu o başqa. De yaxşı da, bir yerdə oturmağa qabiliyyətiniz çatmırsa, gedin məsafə saxlayın. Həh! Gəl atam, gəl. Gəl, qurban olaraq sənə, gəl. Tülküyə bax, Elə bir bunun rəyi mənim balama məndən çox yanlış. Mən sənə deməmişdim onlarla danışma. Sən niyə ona cavab verirsən? Nənə, sən mənə telefon vermirdin də, verərdin danışmazdım onlarla. Mən elə həmişə telefonumu sənə vermirəm. İndi özüm elə dedim ki, gedib atama xəbərçilik eləyəcək. Deyəcək, Nicat dərs oxumur, bütün gün ancaq telefonla oynayır. Deməsin də atama. Deyir də, pis adamdır axı. Mən sənə başa salmamışdım, o bu evə gəlib ki, ata ilə aramızı vursun, ata səni çox istəməsin, demişdim axı sənə. Aynə, ata elə demədi axı. Sən ona qulaq asma, sən mənə qulaq as. İndi gedirəm sənə meyvə soymağa, gəlib yiyərsən, yaxşı? Yaxşı, anə, yaxşı. Qod olur, olurum sən, boşu dünürəm. Gəl, ha! Yaxşı, yaxşı, gələrəm. Ürəyim partladı. Bilmirəm, nə danışırlar orada. Az qalıram Gülşənin otağına səs yazan qoyum mən. Doğrudan mənim ağlıma niyə gəlməyib bu? Hə, qoy səs yazan. Danışcılar dalınca, ləzzət eləyərsən, hə? Heç olmasa bilərdim də, nədən, nəyimdən danışırlar. Mən bilmək istəmərəm, bana arzunu fərz elə. Bu dərman sürtmək nə olsun çəkdi? Zöhrə, danışa bilərik. İkimiz. Oh, gəl otur da. Danışa da biz də işləyik. Nə var ki? Yaxşı, durun, gedin. Sənə aid dör, bəyəm, dur da. Sən mənim qapıma gəldin, mənə sual verdin, mən də sənə cavab verdim. Arxasından qaçmadım. Hə. Nə demək istəyirsən indi? İndi mən sənə sual verəcəm, sən də mənə düzgün cavab verəcəksən. Mənim qızım bu evə gələndən bir gün görmədi.
adına dəliyə qədər dediniz. Səsimi çıxartmadım. Dedim, malicə alır, əsəbləri pozulub. Amma indi görürəm, yox. Mənim qızım düz deyir. İnanıram ona. Mənə cavab ver, Zöhrə. Sənin bu gəlinin Fatimə. Qaçıb? Yoxsa öldürülüb? Atasından qutardın, indi balasına keçmisən? Nə keçmək? Nə inədim ki mən? Görmürdüm. Uşağın beynini doldururdun. Nə dedim mən uşağa? Mən onu başa salmaq istəyirdim. Dedim, yəni telefona baxmaq ziyandır. Mən ölmüşəm, mənim uşağımı sən başa salasan. Ay Allah, elə danışırsınız, elə bil mən pis nəsə eləmişəm. Mən onun yaxşılığı üçün deyirəm. Nə yaxşılıq? Hansı yaxşılıq? Tanımıram mən sənin kimiləri. Özünüzü mələk kimi göstərib girirsiniz cəmaatın qanına. Mənim uşağımın da qanına bax, belə girdin. Belə girdin onun beynini. Mən başa düşmürəm, mən neynədim ki? Bəyən başa düşmək olur? Başa düşmək olur ki, fikrin nədir, məqsədin nədir? Min cür sətviz olur sizin. Gündə birini çıxardırsınız. Amma mən hələ dözürəm. Mən hələ səbr eləyirəm. Qoy hələ bir Rövşən sənin o üzə çıxan sifətlərini bir-bir görsün. Elə ki, səni tanıdı ya. Onda deyəcəm, pəs. Bəs, Damaz xanım, bilin nə danışırsınız. Allahdan istəyirəm. Bir də mənim uşağıma yaxın gedəsən. Əgər səni bir də mənim uşağımın yanında görsəm, onda səni dünyaya gəlmək və peşman eləyərəm. Gözlər, sən nə dedin indicə? Nə dedin sən? Nə sual verdin sən? Zəhrə yaxşıdır. Bu söhbət bu evdə çoxdan var. Güşən mən hər şey danışıb. Uşağımın ürəyi az qalır, partlasın. Onun üçün səni qaldırmışdı yuxarı. Belimə dərman sürd, nə sürd. Ayıbdır. Mənim evimin sözün, söhbətin sənlə müzakirə eləyir. Az mənim evimdə mənim qeybətimi eləyirsən, qızım. Zöhrə, mən onun anasıyam. Mən olsun anasın. Sən qızın mənim evimdə qeybətimi eləyir. Biz belə şey görməmişik. Gic-gic yuxular görürsən, qızın. Sonra da gəlir, aləmi qatır bir-birinə. Zöhrə, sus. Mənim qızım gic-gic yuxu görmür. Hanı sən gəlmin? O uşağın anası hanı? Hı? İtib, bir xəbər çıxsın. Ölüb, ondan da bir xəbər çıxsın. Ya, yaxşı. Söhbət açılıb mən də deyim. Uşaq iş dalıcan gedir səhər-səhər, sən qızın gəlib dayanır onun qabağında gic-gic yuxularından danışır. Ay Fatimə belə gəldi, ay Fatimə belə getdi.
Boynu sızsın Fatimənin. El içində bizi biyabır elib. Elə ardın da çəkir onun. Zöhrə. Vicdansız. Mən də elə bilirdim, Gülşən yuxu görür, gözünə görünür. Amma Gülşən düzünü deyir. Mənim uşağım az qalır ki, havalansın. Hikkəsindən havalanır, hikkəsindən. Nə hikkə? Əvvəl mən də sənin kimi inanırdım. Amma indi görürəm, yox. Belə deyil. Necədir bəs, hə? Necədir? Mən boyda arvada inanmırsan, dəli qızıva inanırsan. Mənim qızım dəli deyil. Dəli deyil! Dəli deyil! Mən onu müalicə elədim. Hə, əsəbləri pozulmuşdu. Mən də inanırdım. Deyirdim, yuxu görür, gözünə görünür, nə bilim, özündən çıxardır. Amma onun sözündə həqiqət var. Ana həqiqət, hə? Harada gördün həqiqəti? Gözündən görmüsən? Yaxşı. Neynək, sən deyən olsun. Onu gedək polisə. Araşdıraq, görək bu qız həqiqətən qaçıb, yoxsa ölüb. Bu baş çatmır, polisdədir. Ha qız, gec nədir? Gec belə şeylər fikirləşər, ilandır, ilan. İlandır, ilanı zəhər verək, kərtəngələdir bu. Kərtəngələ. Ay Allah, nəyini yəcəyibiz? Mən demişdim də siz o vaxtı, mən deyirdim də kim idi mənə qulaq asan, hay kim idi mənə qulaq asan? 50 dəfə dedim, arzuya alvarırdım ki, gedək xəbər verək də polislərə. Sən başı xarab deyə Allah haqqı, polislər gəb hamımızı yığıb aparacaq, nəyini yəcək? O vaxtı ancaq Davud aparacaqlar, indi hamımızı aparacaqlar ki, bilə-bilə gizlədmişik. Ay Allah, nəyini yəcəyibiz, nəyini yəcəyibiz, mənə öşdəyirsən, ey, anı o dedə, anı o dedə, hamısını. Ay uşağın özünə bir şey eləyər, ay uşağıma nəsə olar. Cəhənnəm olsun, canım istəyirəm Davudun əlindən. Arzu, Arzu, deyirəm bəlkə özümüz gedik xəbər verək polisə, hə? Zabaşı xarabdır, gitsən, zabaş çatmır sənin. Niyə ya Arzu, bu özümüz gedib xəbər verəcəyik, bizə heç nə eləməyəcəklər, eləsələr də az eləyərlər də, qorxudurdu da bizi deyərik ki, qorxudurdu. Hə, hə, eləməyəcəklər, eləməyəcəklər, sən heç nə deməmişsən axı, az mənimlə bir yerdə meydi sürüm ördün sən. Arzu demə, qurban olum demə, təzə-təzə yoxlarımdan çıxıb qurban olum demə yenə də. Hə, neyini, mən belə kev eləyirəm onu deyəndə, əllərim əsirin deyənə qədər. Biz kefimizdən gizlədirdik bəyəm, qorxudurdu da bizi. Sən bilirsən nə danışırsan, mamaya demə, ha belə. Başqa nəsə fikirləşmək lazımdır, başqa bir şey fikirləşmək lazımdır. Dur. Dur, bir saat çıxıb et mənim evimdən. Davud elə düz eləyirsə, üz vermir. Dur! Qovursan mən Zöhrə. Az! Sən ağzından çıxan sözü qulağın eşidir. Hə, Gülzar? Niyə məni məcbur eləyirsən sənlə göbut danışıb? Dir, gedin axtarın qızı. Hara axtaraq! Evin ailəsini atdı, getdi. Qoşuldu avaranın birinə. Davud da getsin axtarsın, tapsın onu, vursun, öldürsün. Salsın uşağı türməyə, onu istəyirsən. Dur, get gözüm səni görməsin. Nə olub? Məndən olsa, qızı da verərəm, qoltuğa göndərirəm səni. Ev bizə, eşitdin, bir dənə Davud qabağımı alır, bir dənə Davud. Zöhrə, mən uşağımdan bezməmişəm. Bu dəqiqə götürüb apararım. Amma istəmirəm, ailəsi dağılsın. Da sən dəqiqədə bu qapını kərvansara eləmişsən, gəlirsən, gedirsən. Da bu evdə arvot qalar. Zöhrə, elə bir istəmirsən, Gülşən bu evdə qalsın. Yaxşı da, ana. Gülşən, sən sus. Qapıma gəldin. Dedin, elədi, belədi. Yalan deyirdim. Kəşk yalan deyəydin, Zöhrə. Mənim qızım bu evə gələndən bir günüzü görmədiyi, gözünün yaşı qurumadı. Neynədik sən qız və, hə? Dəli adına qədər dediniz mənim qızıma. Neynədik sənin qız var? Nə ağ saldıq gözünə, hə? Neynəmişik? Ev, eşik, imkan, şərait, ağıllı, kamallı ər. Nə istəyirsən dahi sən? Neynəmişik sənə biz? Mən demirəm ki, Gülşən gələn kimi işə gücə yaradı, öyrəşdi sizə. Ay qurban oğlum, istəmirik onun işini, başına deysin. Biz ondan iş istəyirik, istəmirik. Bir ərinə bax dedik, onu da eləmədi. Hədə gic-gic yuxlardan böhtan atır bizə, şər atır bizə. Nə istəyir yaxamızdan? Yaxşı Zöhrə, sən deyən olsun. Əlbəttə mən deyən olmalıdır. Yekə arvatsan, durub gəlmişsən üstümə ki, nə var nə var iş bilmişəm. Uşaq uşağın sözünə allanıb. Nəysə Zöhrə, mən gedim. Sağ salamat.
Həyatsız. Mənə xoş gəlməyinə bax. Qalxdım. Ama getdi. Qoyaram qalsın. İşitdiyə hamısını bir yandan qulaq asıraq. Bunlar bizim başımıza iş açacaqlar, ay mama. Ay mama, nə olacaq bu söz söhbətin axırı? Bu gedin, mən qulaq asım, ürəyim partlar deyə. Burada görmüştüm. Yuxumda da buranı gördüm. Gülşen bəsdi. Bəsdi, yuxular səni öldürəcək, bəsdi. Ana bax, sən mən dediyimi elə, onda görəcəksin ki, mən yalan danışmıram. Mama, diyanlar orada. Orada diyanlar. Orada. Orada az. Orada da o kızın kızı, orada. Hala salonda, kurtardı getdi. Vəssalam, kurtardı getdi. İndi gedib polislərə xəbər eləyəcəklər, polislər də tökülüşəcək bura. 50 qolla aparacaqlar. Az yox, bir eləməz, qələt eləyər. Deyəndə ki, götür qızı da apar. Mattım, mattım, üzümə baxdı, qoxdu ya, elə danışsan, eləməz. Hanımın Gülşən deyə bu. Gülşən bu işin axırına qədər gedəcək, bak görərsiz. Deyə imkan verərdiniz, vaxtında rədd olub gedərdiniz evinə. Niyə saxlayırsınız Pəri, burada? Davud da elə onu deyir. Amma sən deyirsən, eləməz, Amma Gülzar bitsə ki, Davud adamı öldürür. Qızı aparmaq nədir? Hamımız birdən durar, Sən xoşun gəlir eyni şey. Papuqay kimi danışmaqdan. Ha, bəsdir də. Bildiyim şey niyə deyirsən mənə dəqiqə başı? Durna. Ay, Durnaşka. Durnaşka. Ay durna! Yok bir zurna, gel sana. Buyur. Ne var? Ne elifsin? Buyur, götür yanına neye gelifsin? Eve gelmeyeceğim, çöllerde kalacağım. Kere utanmıyorsan dana. Ağızda olsa öğüm diyorsan. Terlanı taktınız mı? Bu, hele terlanı takmışsınız. Sən nə təri daysan, mən qalan mirəm ki. Tərlanı axtarmağa gedibsən, cəhənnəm olub oradan duana edibsən. Durnaş gəlsən, qəlib adamsan ye. Elə danışsan ki, mən getmişəm kefə, getmişəm yiyib içməyə, mən hinduşka bastırması yemişəm, yanında da nar sok içmişəm, sonra da bir xoruz quyruğu çay içmişəm. Bəs dənə sən Allah. Nə tərdə sadalıyırı? Mən 5 gündür bunu gözləyirəm, bu da gedib bastırma ye. Donaşka, bastırmanın başını bırakayım. Sana öyle şey diyeceğim ki. Hesat lazım değil mi demeyin. Yer git hazırlaş, gidelim ma gelini almalı. Donaşka, gelini ne diyeyim? Sana öyle bir şey göstereceğim ki ondan da yakışırdı. Ne danışıyorsun? Gelini mi alıpsan? Sır, ha, ne gelini sen de? Gelini değil, ondan yakışı şey değil. He, ah baltar alıpsan öyle mi? Sen ah gebelim. Perişteye de bağlıdır mağazalar. Ah, paltar yoxdur, Naşka. Elə bir şeydir ki, onu görəndə dər olacaqsan. Nə danışıyorsun? Bəli, olan qoxun ağlında gedəcək. Harik qoxun ağlında? Burada döy. Kuxunadadır, kuxunada gedi, orada göstərim sana. Nə danışıyorsun? Buraya mı qoxsan? Bəli. Yeməlidir mi? Yemək de olan ama yeməyəcək, yeməli. Yekələnəndə yeyəcək. Niyə alır ki? Kaş, kaş mən de səndən gedə bilərdim. Güşəm, mən balam, elədim mi? Allah'a and olsun öldürürsünüz məni, ürəyimi partladırsınız. Qala bilmirəm burada. Qala bilmirəm nədir, Güşən, bura sənin ailəndir. Ana, mən bilirəm. Bilirəm ki, heç vaxt bu evdən çıxa bilməyəcəm. Güşən, o nə sözdür deyirsən, hə? Demə elə söz. Bir də ki, bəsdir, yuxu ilə durub oturmaq olmaz, bəsdir qızım. Ayna, bu yuxu deyil. Görsə, sən də mənə inanmırsan. Güşən, yadındadır sən müalicə alanda evdə. Yatırdın, gündə bir yuxu görürdün. Həkim nə sənə demişdi? Demişdi ki, gözünə nəsə görünə bilər, yuxu ilə gerçəyi qarışdıra bilərsən. Hə, yaxşı, indi nə demək istəyirsən? Dediyimi eləməyəcəksən? Eləyəcəm, qızım. İstəyirsən, mənə də nəsə olsun? Yox, mən sənə nəsə olsun? Sənə nəsə olsa Gülşən. Mən bu evin altın üstünə çevirərəm. Mən sənə görə susuram. Ailən dağılmasın deyə susuram. Bir də ki, Davud səni çox istəyir, qızım. Neyini istəyir?
Mən istəmirəm, qala bilmirəm burada. Məndən olsa səni bir dəqiqədə burada qoymaram. Bunların içində qoymaram, amma məcburam qızım, neyneyim? Bir də evdə də Turanla yola getmirsiniz. Yaxşı, yaxşı, başa düşürəm. Əsas sən mən dediyim elə, yaxşı? Yaxşı eləyəcəm. Sən araşdır ki, gör bu qız ölkədən çıxıb. Yaxşı, gidib, soyuqdur mən bana. Özüvə yaxşı bax, yaxşı. Sən özüvə yaxşı bax. Git mən bana, git. Sağ ol. Sən de yaman kızsan. A sen benim evime loz alırsan. Ay mama. Bak kendi tarafa göre. Bırak gel. A ne istiyorsan bizim canımızdan? Davud'u tutturmak istiyorsan ha? Danış da. Az. Niye gidip o yalan yalan sözler danıştın? Başka harap olur senin. Ben yalan danışmamışam. Bu evin hele en büyük yalancısı sensin Gülşen. İki dakikaya sattın amına. Az Davud'dan korkmursan sen, ha? Ne cevap vereceksin oğluma benim? İndi anında gidip yerle bir eleyecek bizim söz söhbəti. Az cevap ver de Mehmet, ha? Ne yalan danışmışsan? Yine deyirəm, ben yalan danışmışam. Yalan danışmışsan, özü ağ yalan. Gözün içine kimi yalan danışmışsan. Hey yazsız. Sual verirəm sana. Ne istiyorsan bizden? Ne istiyorsan bizim yakamızdan? Ne vermişsin sana, alabilmirsen? Ne istiyorsan? Boşanmak istiyorum. Az cehenneme boşan! İndi boşlanmak istiyorsan diye gelin hamısı tutturup sonra giresen. Giz giz bize şerler yakasa. Boşlanmak istiyorsan ha? De kapı. Reddol git. Ben giderim. Davud koymur. Geçsen de gelip orada dava salacak. Az neyler az sen kimi arvadı? Bilmiyorum o aklı yok da Davud'un. Ay bedbeht, ay bedbeht. Beni ölürsünüz. Hepimiz kanımı öldüreceğim. Gözlüyorsunuz. Anicar bak burada biri kaldı. Az neynedin sen? Öldürdüler hemeni. Ben ahı hiç eylemedim. Nece yani ben hiç eylemedim? Elvi vurdun ekrana öldürdüler. Ben gelsin eylemedim. Sen gelsin eyledin. Bile bile eyledin. Değil mi? Çünkü sen pissen. Siz pissiz. Anan da pisti. Sen de pissen. Değilik. Pissiz. Nicat ne olur? Deyim ne olur? Siz terbiyesizsiniz. Siz pissiz. Nicat bu ne danışırdı? O senin bacın diye adam bacısından böyle danışar. Ne olur burada? Nerede Nicat? Vurdu mu seni? Yok vurmadı. Ha, nece yok? Gözümle gördüm ahı. Sen özünle hesap edersen. Utanmırsan yetim uşağı el kaldırırsan.